yer yoxdur deyirlər. Mən üçün kasıb ailələr üçün, şəhid ailələr üçün yer yoxdur. Məmur ailələr üçün, imkanlı ailələr üçün hər şeyi həll eləyir. Kanalımıza şəhid Elşad Həsənovun anası Nazilə Həsənova müraciət edərək deyir ki, o evinin balaca olduğu üçün icra hakimiyyətindən onlara bir yerin verilməsini xahiş edib. İcra hakimiyyəti isə bələdiyyəyə yönləndirib və bələdiyyədən isə yerin olmadığı cavabı verilib. Şəhid anası üzünü aidiyyatı qurumlara tutaraq onlara köməklik göstərilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Həsənovdan Nazilə Mənaf qızı, oğlum Həsənov Elşad, Həsənəli oğlu. 11-ci ildə Tərtər hadisələrində şəhid olur. Şəhidliyini alarkən heç aradan biz köməklik görməmişik. Bu müddətdə evimdə darısqarlıq olduğu üçün icra hakimiyyətindən xahiş eləmişəm ki, mənə yüngülvari bir ambar yeri, qaraj yeri kimi yer versin. O yönləndirir bələdiyyənin üstünə, bələdiyyə yönləndirir icranın üstünə. Mən də yaşlı, narahat bir anayam. Sizdən artıq dərəcədə xahiş eləyirəm ki, bu haqqıda bir tədbir görəsiniz. Biri bələdiyyədəndir, biri də icradan. Məktublar var. Yer yoxdur deyirlər. Mən üçün kasıb ailələr üçün, şəhid ailələr üçün yer yoxdur. Məmur ailələr üçün, imkanlı ailələr üçün hər şeyi həll eləyir. Xahiş eləyirəm, bizim bu işimiz haqqında bir sərəncam versinlər. Mənim evimdə darısqallığım, bir uşağım var, gözümün ağqarası, o da evdə darısqallıqdır. Onunla bir yan yör eləməkdən ötəri, gərək bir özümün də aynı önüm var. Veşimi aparım, ora yığım ki, onun işini həll eləyim.